Assalamu aleykum və rəhmətullah və bərəkatuhu. Bu günləri mən beyin üçün faydalı olan qidalar haqqında məlumat verim. Ümumiyyətlə, beyin bizim orqanizmimizin padşahıdır desək yanılmarıq. Yəni, beynimiz nə qədər yaxşı çalışarsa, beynimiz nə qədər sağlam olarsa, insan özü də bir o qədər sağlam olar və sağlam düşüncədə olar, sağlam yaşayar. Çünki bizi idarə edən beynimizdir. Ona görə də biz hər deyərdim ki, vasitə ilə beynimizin qədrini bilməliyik. Beynimizə ziyanlı olan qida vasitələrindən uzaq olmalıyıq. Beynimiz üçün faydalı olan qida vasitələrinə üstünlük verməliyik. Birinci növbədə təbii ki, bizə beynimizə faydalı olan qidalar nədir? Ümumiyyətlə, bizim beynimizin əksər hissəsi yağlardan ibarətdir. Və bu yağlar onu göstərir ki, bizim beynimizin elə yağlara olan tələbatı daha çoxdur. Ona görə də tərkibində balıq yağı, omega 3 və omega 6 olan qida vasitələrinə üstünlük verməliyik. Bunların da başında nə gəlir? Elə təbii balıq. Ümumiyyətlə, təbii balığın da növləri var, bəllidir və bu təbii balığın ən yaxşı növləri okeanlarda olan balıqlardır. Çünki okeanlarda olan balıqlarda daha çox omega 3 və omega 6 yağ turşuları olur. Düzdür, axır vaxtlar balıq daha çox bu vətəkələrdə, üsuni göllərdə artırılır, çoxaldılır. Çox təəssüf ki, bunlarda omega 3 və omega 6 yağ turşuları az olur. Ona görə də biz üstünlük verməliyik dəniz məhsullarına və əsasən də bizim qızıl balıq kimi dediyimiz balığın, bəzən buna samon balığı da deyirlər. Sonra gələn balıqdan sonra nə gəlir bizim üçün, beynimiz üçün faydalı qidalardan? Qoz. Ümumiyyətlə, qozun özünə belə baxanda da beyni oxşuyur. Və qozun özündə də və qozdan başqa eyni zamanda chia toxumunda və kətan toxumunda da bol omega 3 və omega 6 yağ turşuları vardır. Bundan başqa qozun tərkibində əlavə olaraq beynimiz üçün faydalı gümüş vardır. Və bu qidalarla, demirəm, hər gün yox, mütəmadi bu qidalara üstünlük versəniz əgər, sizin beyninizin yağ turşularına olan tələbatı, deyərdim ki, tamamilə ödənmiş olar. İnşallah. Çox da demirəm, məsələn, gün ərzində 4-5 ədəd qoz yemək kifayət eləyər və yaxud da ki, 1-2 xörək qaşığı kətan toxumu. Yəni, bunların hamısını birdən yeməyə ehtiyac yoxdur. Məsələn, bir gün birini yeyə bilərsiniz, bir gün birini yeyə bilərsiniz. Sonra, bizim eyni zamanda beynimizin bol flavonoidlərə ehtiyacı var və flavonoidlər isə həmişə yaşıl yarpaqlı bitkilərdə daha çox olur. Bax, məsələn, brokoli kələmidir, sonra kahıdır, sonra ciciskənin özündə həddindən artıq flavonoidlər bol-bol vardır. Sonra zəncirotunun kökləridir, zəncirotunun yarpaqlarıdır, sonra kahı dedim bayaqları, sonra ümumiyyətlə, göyərtilərin, yaşıl göyərtilərin hamısında bol-bol flavonoidlər var, xlorofil maddələri var. Çünki xlorofillər özü də zəngin oksigen daşıyır və deyərdim ki, bunların hamısı bizim beynimizin həm də birbaşa olaraq qidasıdır. Sonra flavonoidlərdən sonra beynimizin daha çox sevdiyi vitaminlərdən biri də C vitaminidir. Və buna görə də nə qədər bol sitruslarla və təzə tərəvəz və meyvələrlə qidalanarıqsa əgər, bizim beynimiz bir o qədər də çox çalışar və yaxşı işləyər. Eyni zamanda qocalanda da xəstəliklərə tez tutulmaz. Sonra bizim beynimizin daha çox tələbat etdiyi maddələrdən biri də kolin və asetilxolin maddələridir. Bunlar da ən çox nədə olur? Yumurtada olur. Buna görə də hər gün 2-3 ədəd yumurta yemək beynimiz üçün çox faydalıdır. Bunu da nəzərdən saxlayın inşallah. Bizim beynimiz üçün təbii vitamin mənbələri də vardır ki, biz onlarda da mütəmadi qidalanmalıyıq və eyni zamanda bu vitaminlərin başında nə gəlir? B1 vitamini. B1 vitamini əgər kimdəsə çatmırsa, bu insanın beyinlə əlaqəli mütləq bir xəstəlik üzə çıxacaq.
Hətta alimlər araşdırıblar, görüblər ki, uzun müddət B1 vitaminindən B1 vitamin çatışmazlığından əziyyət çəkən insanlarda Alzheimerdir, sklerozdur, demensiyadır və bir sıra bu kimi beynin balacalaşması ilə gedən xəstəliklərə daha tez tutulurlar. Ona görə də B1 vitamininə diqqət eləməliyik. B1 vitamininin də ən zəngin mənbələri deməli taxıllardır, xam taxıl. İndi mən bu haqqda da izah verəcəm. Xam taxıl, sonra lobya, sonra qırmızı ət, ciyər, balıq və bu kimi qidalar, noxud və s. Biz bunlara da üstünlük verməliyik. Deməli, mən xam taxıl deyəndə nəyi nəzərdə tuturam? Biri var ki, məsələn, mağazalarda satılır, tam buğda unu deyilən bir çörək satılır. Tam buğda unu. Bax, bunun tərkibində B1 vitamini var. Biri də var ki, mağazalarımızda satılır, ağardılmış undan birinci sort deyilir ki, ağ çörək, belə deyədim, rafinə olunmuş undan hazırlanılmış çörək. Baxın, rafinə olunmuş undan hazırladığımız çörək nəinki bizə B1 vitamini verir? Əksinə, bizim bədənimizdə olan B1 vitaminini belə mənimsəyir. Ona görə də qidalarımıza diqqət eləyin. Rafinə olunmuş qidaların hamısı B1 vitamininin əmələ gəlməsini və bədəndə olan kütlənin sürətli şəkildə azalmasına təmin edir. Onlara diqqət edin. Rafinə olunmuş qidalar nədir? Şəkər, ağ şəkər, ağardılmış şəkər, ağardılmış duz və ağardılmış un. Bunlara mütləq 3 dənə şeyə diqqət eləyin və bunlardan bacardığınız qədər uzaq olun. Beyninizin sağlamlığını istəyirsinizsə bunlardan uzaq olun. Sonra bizim beynimiz üçün ziyanlı vasitələrdən biri də, əsas vasitələrdən biri bilirsiniz, şirinləşdirilmiş qazlı içkilər. Bax, bu şirinləşdirilmiş qazlı içkiləri indi hal-hazırda elə hazırlayırlar ki, bunlar biraz içəndən sonra əsasən uşaqlarımızda çox asıllıq əmələ gəlir. Və hətta insanlar mən tanıyıram ki, mən yanıma elə xəstələr də gəlir. O içkilər bu insanın yanında olmayanda yemək yeyə bilmir. Bax, bu insanlarda beyin xəstəlikləri və beynin büzüşməsi ilə gedən bir sıra xəstəliklər, bayaq mən adlarını da saydım, daha erkən baş verir. Və bu insanlarda o qədər kütləşmə əmələ gəlir ki, bir adi telefon nömrəsini 10 dəfə deyirsən, yadında saxlaya bilmir. 10 dəfə. Baxırsan, adamın 15 yaşı var, 20 yaşı var. Elementar bir sözləri yadında saxlaya bilmir. Yəni, insan oğlu özü-özünə o qədər ziyan eləyir ki, və sonunda elementar bir şeyləri yadında saxlaya bilmir. Beynimiz üçün faydalı qidalardan biri də, ən faydalı qidalardan biri bilirsinizdir, acı şokolad. Yəni, şirinləşdirilməmiş acı şokolad. Bax, bu acı şokoladın tərkibində qara acı şokolad, daha doğrusu belə deyərdim. Bu, insan üçün xoşbəxtlik hormonları artıran qidaların başında gələn bir qida vasitəsidir. Və bu xoşbəxtlik hormonları özü də beynimiz üçün faydalı bir qidadır və bu xoşbəxtlik hormonları eyni zamanda bol antioksidantları özündə daşıyır və bu antioksidantlar da beynimizi qozalmaqdan qoruyur və xoşbəxtlik hormonları dediyimiz əsasən də endorfin, serotonin və bunlardan sonra isə normal yuxudan sonra əmələ gələn melatonindir. Deməli, biz normal yuxumuza da diqqət edəriksə əgər, axşam melatonin kimi gözəl bir antioksidantı, xoşbəxtlik hormonu da mənimsəmiş olarıq və bununla da beynimizi qorumuş olarıq inşallah. Beynimiz üçün daha faydalı üsullardan biri də bilirsiniz nədir? İdman eləmək. Yeyin gəzmək və yaxud da ki, qaçmaq. Deməli, biz yeyin gəzəndə ürək-qan dövranımız sürətlənir, ürəyimizin pompalanması sürətlənir, qan dövranımız sürətləndiyindən damarlarımızın daralması azalır və damar daxili qızışma baş verir sanki. Və bu damar daxilinə yığılmış pi hissəcikləri, xolesterin hissəcikləri, iri həcmli LDL xolesterin hissəciklərindən bədən təmizlənmiş olur və bununla da beynimizə bol-bol qan axır. Sonra bizim beynimiz üçün faydalı vasitələrdən biri də bilirsiniz nədir? Oruç tutmaq və yaxud da ki, gün ərzində 2 dəfə qidalanmaq. Əgər biz gün ərzində 3 dəfə qidalanarıqsa, bu o deməkdir ki, bu insan aclıq hiss eləməyəcək.
və elə bir yerdə azmağa başlayan kimi həmən yemək yeyəcək. Bu tip insanlarda bilirsiniz nə olur? Bu tip insanlarda beyin daha tez geriyə dönə bilir. Geriyə dönə bilir deyə daha tez büzüşə bilir, balacalaşa bilir. Çünki biz mütəmadi azmadan qidalanarıqsa əgər, bizim mütləqdir ki, damarlarımızın daxilində xolesterin, bol xolesterin təbəqəsi və yağlar toplanacaq. Və bu yağların hesabına bizim beynimizin qidalanması azalacaq və beynimizdə nə olacaq? Büzüşmələr, atrofiyalar baş verəcək. Ona görə də biz 2 dəfə qidalanmalıyıq. Bu 2 dəfə qidalanmanı da necə eləməliyik, onu da mən deyim. Bax, məsələn, bəzi insanlar var ki, səhər yuxudan durur, yemək yemir. Saat belə deyərdim ki, 1-də 2-də yeməyini yeyir və yaxud 12-də yeyir yeməyini. Bir də ki, axşam saat 5-də 6-da yeyir. Mən bu qidalanmanı belə deyərdim ki, tərcih etmirəm. Mənim özümün şəxsən, mən illərdir ki, bu formada qidalanaram, deyim sizə. Mən səhər duranda nə vaxt durdumsa, 8-də olur, 9-da olur, bəzən 8-in yarısında olur, yeməyimi yeyirəm. Çox vaxtı yumurta yeyirəm. Məsələn, həftənin deyərdim ki, 4 gününü mən yumurta yeyərəm və yaxud da 5 gününü yumurta yeyərəm. Yerdə qalan 1-2 gününü başqa qidaları yeyərəm. Bir də axşam 5-6 arasında yeyərəm. Bu tip qidalanma, məsələn, mən qidalanmaların hamısını belə deyim ki, öz üzərimdə sınaqdan keçirtmişəm. Bu tip qidalanma daha faydalıdır. Niyə? Deməli, təxminən səhər saat 9-da yeyəndən sonra saat 3-də aclıq hissi əmələ gəlir və bu 3-dən 5-ə 6-ya qədər həmin müddətdə insan ac yaşayır. Bax, bu aclıq insanı həmin müddətdə insan bədənini təmizləyir. İnsan bədənində yüksək xolesterinlər olmur, insan bədənində insulin dirənci aşağı düşür. Sonra bax, bu qidalanma növü ilə, qidalanma ilə insan heç vaxt şəkər tuta bilməz. Çünki şəkər özü də bol mütəmadi, nizamsız qidalanmanın nəticəsindən əmələ gəlir və diqqət eləmirsinizsə, şəkər xəstələrinin əksəriyyətində bir göbək olur. Bax, bu göbək həmin gündə 3 dəfə, bəzən 4-5 dəfə qidalanmanın nəticəsidir. Biz qidalarımıza nə qədər çox diqqət eləyəriksə, həqiqətən də bir o qədər çox sağlam olarıq. Ona görə də məsələn, Ramazan orucunu tutmaq, İmkan varsa həftədə 1-2 dəfə oruç tutmaq və yaxud da heç bunları eləmirsinizsə, əgər mütləq gündəlik 2 dəfə qidalanma rejiminə diqqət eləmək lazımdır. Çünki bu 2 dəfə qidalanma rejimi bizim nəinki tək beynimizi, eyni zamanda bütün toxumalarımızın sağlam qidalanmasının əsasını qoyan vasitələrdən biridir. Mən elə düşünürəm ki, bizim beynimiz üçün ziyanlı və faydalı olan bütün vasitələrin, daha doğrusu vasitələrin əksəriyyətinin mən adını çəkdim. Bunların hamısını sizin üçün qeyd elədim. İnşallah özünüz üçün bir notlar götürün və bu tip qidalanmağınıza üstünlük verin. Bax, məsələn, bildiyimiz çay. Bunu da bir məlumat verim. Biz nə qədər qırmızı çayda, qara çay belə deyərdim ki, onu çox içəriksə, bu bizim bədənimizdən sink və selenin bir o qədər qovulmasına səbəb olacaq. Eyni zamanda çay çox içəndə bizim yediyimiz qida vasitələrinin tərkibindəki mineralların, əsasən də dəmirin bədənimizə sorulması ləngiyəcək. Amma biz bunun əksinə yaşıl çay içəriksə əgər, məsələn, gündə tutalım ki, 3 stəkan biz çay içirik, məsəl üçün deyirəm, ya 4 stəkan içirik. Bu heç olmasa 2 stəkanını yaşıl çay eləyin, 2 stəkanını qara çay eləyin. Yaşıl çay içəriksə əgər, tam tərsinə bizim beynimiz daha yaxşı qidalanacaq. Yaşıl çayın özünün tərkibində bol antioksidantlar var. Bu antioksidantlar bizim beynimiz üçün faydalıdır və eyni zamanda yaşıl çay özü də yağların əridilməsinə səbəb olur, damar daxili genişlənmələrə səbəb olur və əsasda dolayı da nə dediyim kimi bol antioksidantı var. Amma qara çayda antioksidant yoxdur və yaxud da çox zəif var. Əksinə qara çayın tərkibində daha çox kofein var ki, bu kofein isə tamamilə bizə ziyanlı bir vasitədir. Çünki bizim damarlarımızı yığır. Yəni çay da yadıma düşdü. Bol-bol su içmək özü, yəni bol-bol deyəndə ki, bədənimiz su tələbatı olanda bunu başqa mayelərlə yox, su ilə bunun tələbatı yerinə yetirsəniz daha faydalıdır. Məsələn, yaydır, bu gün artıq avqust ayı, birazdan iyul ayıdır.
qarşıda hələ isti avqust ayı var. Məsələn, bu vaxtlarda çalışın, heç olmasa bir 2 litrə qədər su için. Qışda məsələn bir 750 qram, 500 qram, 500 qram 1 litr arasında məsələn qışda su içə bilərsinizsə, amma yayda 2 litr, bəzən 3 litr də içə bilərsiniz. Yəni burada bir problem yoxdur. Özünüzü su ilə zorlamayın. Nə vaxt susadınızsa o vaxt su için. Çalışın səhər-səhər yuxudan duran kimi həmən bir stəkan su için. Buna diqqət eləyin. Namaz qılırsınızsa, əgər sübh namazına dursun, mütləqdir ki, sübh namazına duran kimi böyük bir quruşka su için. Bunu mən illərdir eləyirəm. Bunun bizim orqanizm üçün də çox faydaları var. Mədə bağırsaq üçün də çox faydası var. Bax, bu saydığım vasitələrin hamısına diqqət eləsəniz əgər, həqiqətən də həm beyniniz, həm toxumalarınız sağlam olacaq. Məsələn, yaşlı insanlar varsa, tutalım ki, bir 55 keçmiş, 60-ı keçmiş insanlar varsa, heç olmasa ildə bir dəfə və yaxud da 2 dəfə boynuna zəli qoydursun, başından hicam elə. Məsələn, ildə bir 4 dəfə başından bir 2 dənə, 3 dənə, kürəyindən bir 6-8 dənə hicam elətdirsin. Yəni, ildə 2 dəfə zəli, ildə 4 dəfə hicama. Bax, bunların bizim beynimiz üçün bilirsiniz nə qədər faydaları var. Məsəl üçün, başdan 5 dənə hicamanı insan bir dəfə elətdirəndə baş o qədər yüngülləşir, o qədər rahatlaşır. Hətta baş bir yana qalsın. Gözlər o qədər itilənir ki, məsələn, ondan qabaq göz görəndə tutalım, yayılma hərfləri görürüz, qıraqlarında yayılmalar baş verirsə, amma hicamadan sonra dəqiq çotki belə görsənir. Yəni, ona görə bu müalicə üsullarına da diqqət eləyin, inşallah. Yadıma nə düşsə, hamısını mən əhatə elədiyim qədər çalışdım, əhatə eləyim inşallah ki, çalışın, sağlam olun, biz üçün də amin. Selamun aleykum və rəhmətullah və bərəkatuhu.